Qış pomidorunun görünüşü yaxşı olsa da, dadı plastmasi xatırladır. Medisina az bildirir ki, istixana şəraitində yetişdirilən tərəvəzlər torpaqda deyil, onu əvəz edən kakos liflərində yetişdirilir. Lakin bu bitkinin inkişafı üçün kifayət deyil. Böyümə zamanı istixana bitkilərini makro və mikro elementlərlə təmin edirlər. Lakin yalnız torpaq əvəzləyicisi və qidalı maddələrlə tərəvəz yetişdirmək olmaz. Onların lazımi rəngi alması, tərkibində fruktozan lazımi miqdarda olması və mayalanması üçün bir sıra şərtlər olmalıdır. Buna görə də bir çox istixanalarda arı saxlanılır. Bu, həmçinin də tozlanmanın normal getməsi üçün vacibdir. Yaxşı tozlanma nəticəsində tərəvəz normal ölçüyə çatır və istənilən rəngi alır. Lakin arıların istixanadakı işi normal işıqlanma, havalandırma və nəmlik olmasa, əhəmiyyətsiz olardı. Bu işlərə mütləq nəzarət olunmalıdır. Əks halda il boyu istixana şəraitində tərəvəz yetişdirmək olmazdı. Günəş şüasının spektrini xatırladan və onu ən yaxşı əvəz edən natrium lampalarıdır. Qaranlıqda böyüyən tərəvəz solğun, dadsız və daha doğrusu plastilin dadında olur. Həmçinin istixanada yetişdirilən tərəvəzlər əsasən də pomidorlar vaxtından tez yığılır. Bu cür tərəvəzlər demək olar ki, bazarların və marketlərin piştaxtalarında yetişir.